Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Hər zaman olduğu kimi bugün də studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü YAP Xəzər Rayon Təşkilatının sədri Namiq Əhmədovdur. Namiq müəllim, xoş gəlmişsiniz. Xoş gördük sizi studiyamızda. Xoş gördük olsunuz. Namiq müəllim, son illər Azərbaycan bütün sahələrdə uğurlara imza atıbdır. Bu uğurları şərtləndirən amillər nələrdir sizcə? 93-cü ildə ikinci dəfə hakimiyyətə qayıdan ulu öndərimiz Heydər Əliyev ilk növbədə ölkədə siyasi sabitlik yaradaraq bütün sahələrdə inkişafın təməlini qoydu. O cümlədən də iqtisadiyyatın təməlini qoydu. Bizim əsas sərvətimiz olan neft amili burada böyük rol oynadı. Yeni kontraktlar imzalandı, yəni o vaxt əsrin kontraktı adlandırırdı və onun neft kontraktlarının sayəsində ölkə böyük investisiya qoyuldu, böyük xərclər çəkildi və bugün onun biz bəhrəsini görürük. Yəni, bütün bu nailiyyətlərin əsası Heydər Əliyev siyasətidir. Heydər Əliyevin qoyduğu o yoldur, Heydər Əliyevin 94-cü ildə bağladığı böyük neft müqaviləsidir ki, bugün ondan gələn gəlirlər Azərbaycanın iqtisadiyyatının güclənməsi, inkişafı və bir çox inkişaf etmiş ölkələrdə da onun iqtisadi göstəriciləri daha da irəli getməsi, bu öz növbəsində də insanların həyat səviyyəsinin yüksəlməsi deməkdir, iş yerlərinin açılması deməkdir və ölkəmizin həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, həm hərbi sahədə, həm digər sahələrdə güclənməsi deməkdir. Və bugün Azərbaycan tək Bakı yox, bütün regionlarda inkişaf olub, bundan sonra davam edir və bu son 16 ildə Bakının gözəlliyi 1-ə 100 qalxıb. Çünki bunları tək biz demirik. Yəni biz gördüyümüz Bakı gözümüzün qabağında olduğunu daha çox az hiss edirik. Amma xaricdən gələn qonaqlar, bizim soydaşlarımız yaşayır xaricdə, onlar gəlir. Dünyanın bütün yerlərindən gəlirlər, Bakının bir gözəlliyinə vali olurlar. Bu da bizim iqtisadi göstəricimiz olmasaydı, potensialımız olmasaydı, təbii ki, bunların həyata keçirilməsi mümkün olmazdı. Bu baxımdan da Bakı bugünləri bir çox siyasi görüşlərin yeridir. Dünyada keçirilən dünya səviyyəli, Avropa səviyyəli görüşlər keçirilir. İdman sahəsində Bakı bugün dünyada populyar bir şəhərdir ki, orada bu şəhər bizim imkan verir ki, böyük yarışların keçirilməsi, böyük turnirlərin keçirilməsi, hətta olimpiya oyunlarının keçirilməsi imkan verir. Bu da hamısı bizim iqtisadi gücümüzü göstərir. Və bunun da əsası, yenə də qeyd edirəm ki, Heydər Əliyev siyasətidir, Heydər Əliyevin qoyduğu yoldur və biz bununla da biz irəliyə doğru gedirik və ümidvaram ki, gələcəkdə də Azərbaycan daha çox nailiyyətlər əldə edəcəkdir. Bəli, aydındır. Namiq müəllim, Yeni Azərbaycan Partiyasının Xəzər Rayon Təşkilatının sədri kimi, Yeni Azərbaycan Partiyasının ölkəmizdə həyata keçirilən sosial-iqtisadi siyasətə dəstəyini necə dəyərləndirirsiniz? Bilirsiniz ki, Yeni Azərbaycan Partiyası iqtidar partiyasıdır. Bizim sədrimiz, hörmətli prezidentimiz İlham Əliyevdir. Birinci vitse prezident Mehriban xanım Yeni Azərbaycan Partiyasının mavinidir, həm də idarə heyətinin üzvüdür. Bunlar hamısı, yəni görülən işlər, təbii ki, bugün əldə olunan nailiyyətlər, həm də Yeni Azərbaycan Partiyasının əldə etdiyi nailiyyətlərdir. Xüsusən də prezidentimizin seçki qabağı dediyi sözlərdir ki, o hər bir vətəndaşın prezident olacaq, hər bir vətəndaşın həyat səviyyəsini qaldırması üçün əlindən gələn edəcək. Bu, nə deməkdir? Bu, sosial məsələlərdir. Bugünləri bütün görülən işlər, bütün iqtisadi göstəricilər, bütün əldə olunan nailiyyətlərin əsas məqsədi odur ki, Azərbaycan vətəndaşı yaxşı yaşasın, ehtiyacı az olsun və özünü bir layiqli, dövlətin layiqli bir vətəndaşı kimi hiss edəsin. Buna da biz gedirik, əldə olunan nailiyyətlər addım-addım imkan verir ki, biz buraxımız səhvlər, əldə edə bilmədiyimiz o səhvəni biz əldə edək.
Və bu baxımdan da bu son dövrlərdə daha çox yəni insanların sosial problemin həll olmasında yəni dövlətimiz, prezidentimiz həm də təbii ki, bunlar hamısı birlikdə Kitay partiyası olaraq Yeni Azərbaycan partiyası da çox mühüm addımlar atıb. İnsanların həyat səviyyəsinin yüksəlməsi üçün son prezidentin fərmanı bu göz qabağındadır. Bəli. Yəni ki, pensiyaların 250 manatdan aşağı olmaması, bütün sahələrdə əməklərin birdən-birə 40% artırılması, həm də dövlət quruluşlarının əməklərinin bəlli bir yüksək səviyyədə artırılması, bizim hüquq mühafizə orqanlarının əməklərinin artırılması, yəni bütün sahələrdə insanların həyat səviyyəsinin yaxşılaşmasına təsir edə biləcək bir fərman imzaladı. Bu günləri insanlar üçün tək bu əməklərin artırılması kifayət deyil. Bu günləri prezidentimizin bütün sahələrdə qarşıya qoyduğu vəzifələrdən biri də bizim məmurların qarşısına qoyduğu vəzifələrin biri də iş yerlərinin açılması, insanlara layiqli iş yerlərinin təklif olunması, həm Sosial Müdafiə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən orada deyir ki, bu günlər dost xidməti yaradılıb, orada həm məşğulluq, həm sosial müdafiə birlikdə insanların bir işlə bağlı problemin həll olunması, iş təklif eləməsi, onlara pensiya təminatının göstərilməsi bu böyük bir sayışdır. Yəni dünyada analoq olmayan bir dost xidməti yaradılıb ki, bu günləri vətəndaşımız bir deyək ki, pensiya çıxmaq üçün ya işə qəbul olmaq üçün ya iş yeri axtarmaq üçün ora bura qaçmır. Bir yerə gedir, dost xidmətinə müraciət edir, ona bütün şəraiti yaradırlar və təkliflər olunur. Və o da bu təkliflərdən bəhrələnə bilir. Və bizim digər bir neçə illərdir fəaliyyət göstərən, uğurla fəaliyyət göstərən asan xidmətimiz var. Bu xidmətdən insanlar, mən hələ bu vaxta qədər görməmişəm narazılıq etsin. Həmişə oradan kim içəri girib, nəyisə əldə edibsə çox razı çıxıb. Yəni, orada yüksək səviyyədə insanların xidmətində dururlar, insanların rahatlığını təmin etmək bütün şərait yaradırlar, orada süründürməçilik, digər amillər qətiyyən yoxdur. Yəni, 15 dəqiqə, yarım saada böyük bir yəni, proses gedirsək, 40 dəqiqə adi bütün məsələləri həll eləmək olur. Yəni, orada insanların bu günləri yaşaması üçün, yəni sənədlərdir, vizalardır, miqrasiyadır, pasportun dəyişdirilməsidir, digər xidmət, kommunal xidmətlərdir ki, bunlar çox asan yolla və rahat yolla, sivil qaydada orada hələ bu insanlar tərəfindən artıq bir qəbul olunmuşdur. Əgər bu günləri biz deyək ki, asan xidməti olmasa, dost xidməti olmasa, insanlar böyük çətinliyə düşərlər. Artıq ona biz öyrənmişik, bu bizim həyatımızın bir parçasıdır. Ona görə də bunlar hamısı bizim insanların yaxşı yaşaması, bir yaq qeyd etdiyim ki, prezidentin də o bugün qarşıya qoyduğu vəzifə və prezidentin də o hədəfi olduğu insanların yaxşı yaşaması, şərəfli yaşaması, Azərbaycana, onun prezidentinə arxayın olması, ümidli olması və bununla da bağlı insanlar Azərbaycan və Azərbaycan xalqının dünya dövlətlərində tanınması və inkişafı deməkdir. Bu baxımdan da sosial sahədə çox uğurlu nailiyyətlər olub və bu, mən bir adı qeyd etdim ki, burada İqtidar Partiyası olaraq Yeni Azərbaycan Partiyasının rolu burada böyük. Yəni, bunu həyata keçirdilərindən əksəriyyəti Yeni Azərbaycan Partiyasının üzvləridir, rəhbərləridir. Aydındır. Namiq müəllim, YAP Xəzər rayon təşkilatının fəaliyyəti haqqında nə söyləyə bilərsiniz? Ümumiyyətlə, təşkilatın qarşısında duran vəzifələrin yerinə yetirilməsi hansı səviyyədədir? Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatı həmişə olduğu kimi digər rayon və şəhər təşkilatları kimi öz fəaliyyətini təbii ki, icra katibliyi, mərkəz aparatla əlaqəli fəaliyyət göstərir. Bizim əsas vəzifəmiz partiyanın yerlərdə, yəni rayonda nüfuzunu artırmaq, partiya layiqli insanların partiyaya, yəni müraciət edilən insanlar ki, partiya müraciət edilir, qəbul olmaq, onların layiqlərini biz partiyaya qəbul etmək, onlarla həmişə biz görüşlər keçirmək. İlk partiya təşkilatlarımız var, 83
bizim ilk parti təşkilatımız var. 7000-ə yaxın parti üzvümüz orada birləşir. Bunların hamısı ilə biz görüşlər keçiririk. Bu günləri icra katibliyi bizim qarşımızda ilk parti təşkilatlarının fəaliyyətini daha da gücləndirməsi qarşımıza qoyur və biz də bunun üzərində işləyirik. Daima biz ilk parti təşkilatlarında görüşürük, onların sədrləri ilə məsələlərdə oluruq və bu da düzgün bir siyasət. Çünki partiyanın özəyi ilk parti təşkilatından gəlir. Orada deyək 83 ilk parti birləşərək yeni Azərbaycan Partisi Xəzərlərin təşkilatı yaradır. Və ilk parti təşkilatları nə qədər möhkəm olsa, bizim də fəaliyyətimiz o qədər güclü olur. Və bu bizim də bilirsiniz ki, partiyanın əsas fəaliyyəti onun əsas göstərici seçkilərdir. Bizim o bütün hazırlıq işlərimiz, partiyaya qəbuldur, ilk parti təşkilatlarıdır, digər bütün tədbirlərimiz onun nəticəsi seçkilərdir. Biz ya prezident seçkiləri, ya parlament, ya bələdiyyə seçkiləri, ya da bilirsiniz bir neçə dəfə də referendum keçirilib. Burada əldə etdiyimiz nailiyyətlər onu göstərir ki, Yeni Azərbaycan Partiyası qarşısına qoyduğu vəzifəsini uğurla həyata keçirir. Həmçinin də Xəzər rayon təşkilatı. Biz dəfələrlə seçkilərdə iştirak eləmişik, öz namizədlərimizi irəli sürmüşük və onların müdafiəsini, təbliğat, təşviqat işlərini görmüşük və həmişə də qalib çıxaraq öz namizədlərimizi həm deyək ki, bizim namizədimiz prezident seçilib, namizədlərimizin əksəriyyəti deputatlar seçilib, Milli Məclisə və bələdiyyə üzvlərinin də böyük əksəriyyəti Yeni Azərbaycan Partiyasının üzvləri seçilib. Bu bizim göstəricimizdir. Bu həm Xəzər rayonunda, həm də digər rayonlarda bu vardır. Amma gələcəkdə də biz bunu davam edirik. Bu il bilirsiniz ki, dekabr ayında bələdiyyə seçkiləri gəlir. Bələdiyyə seçkilər bizim 8 bələdiyyəmiz var, 8 qəsəbədə 8 bələdiyyəmiz var. İndi biz bu günləri seçilən siyahları dəqiqləşdiririk. Bizim çox sayda fəallarımız var ki, onları bəzən volontör edirlər. Seçicilərlə işləyən bizim fəallarımız var. Bizim məntəqələrdə həm məşvəsçi səslə, həm deyək ki, müşahidəçi səslə olan bizim üzvlərimiz var. Bütün bunlarla biz treninglər keçiririk, hazırlıq işləri görürük. Bütün bunların bir gün biz hazırlığını görürük ki, bələdiyyə seçkilərində biz onlardan effektiv istifadə edirik. Yaxşılarını saxlayırıq. O keçən dəfə seçkilərdə biraz zəif olanları dəyişdiririk, daha yeniləri cəlb edirik, gəncləri daha çox cəlb edirik. Gənclərdə bizim bir gün gənclər biz konferans keçirdik, gənclər yeni sədr seçildi və bu da effektin göstərdi. Təbii ki, gənclər bir günlər, gənclərimiz çoxdur. Evet. Amma bu o demək deyil ki, bütün gənclər həm sabahdır, həm siyasi sabahdırlar, həm dünya görür. Onların ən yaxşısı lider olmalıdır. Evet. Yəni, bu gənclərin başında durmalıdır, onları qabağa aparmalıdır və bu da həm mərkəzə aparadır, icra katibliyi bizə kömək edir, həm də özümüz bunları seçib lider kimi insanları formalaşdırır ki, gələcəkdə onlar bizi əvəz edə bilsinlər, bizim işlərimizi davam edə bilsinlər. Yəni, partiyanın işi dəyərli əllərdə olsun, bilirlik, savadlı insanlarda olsun. Yəni, bizim bu gündəlik işimiz bunlarla bağlıdır. Aydındır, təşəkkür edirik Namiq mənim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün minnətdarım. Mən də təşəkkür edirəm ki, mən iki sahildə tez-tez gəlirəm, görüşürəm, siz dəvət edirsiniz. İki sahil bu yaxında da mətbuat günü olub, siz bir daha keç də olsa təbrik edirəm, amma mən təbrik eləmişdim, amma bu efirdə təbrik edirəm. Mətbuat iki sahil qəzeti, iki sahil TV bizim ən sevimli mətbuat orqanımızdır. Bizim bir var ki, biz auditoriya bir 50 nəfər, 100 nəfər yığaq sözümüz deyək, amma sizin mətbuatınızla, iki sahilə biz yüzlərlə, millərlə insanı öz sözümüzü deyə bilirik, öz baxışımızı çatdıra bilirik. Ona görə də sizə böyük təşəkkür edirik. Bir daha bayramımız mübarək olsun. Çox sağ olun, biz təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü YAP Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov idi. Sağ olun, gələn görüşlərə dək.